Cəlilabad rayon Mərkəzi Xəstəxanasında humanitar məqsəd daşıyan qanvermə aksiyası təşkil olunub. Aksiyanın əsas məqsədi talasemiyalı uşaqlara, eləcə də qana ehtiyacı olan digər xəstələrə dəstək göstərmək və cəmiyyətdə könüllü qan donorluğunun təşviqinə nail olmaqdır. Tədbirdə Cəlilabad rayon İcra Hakimiyyətinin məsul şəxsləri, bələdiyyə nümayəndələri, ərazi üzrə icra nümayəndələri, rayon ictimaiyyətinin üzvləri, eləcə də təhsil müəssisələrinin müəllimləri fəal iştirak ediblər. Aksiya çərçivəsində çoxsaylı könüllülər tibbi müayinədən keçdikdən sonra qan verərək insan həyatının xilasına öz tövhələrini veriblər. Mütəxəssislər tərəfindən qeyd olunub ki, donor qanı bir çox hallarda həyati əhəmiyyət daşıyır və bir vahid qan bir neçə insanın həyatını xilas edə bilər. Xüsusilə talasemiya xəstəliyindən əziyyət çəkən uşaqlar üçün mütəmadi qan köçürülməsi həyati zərurət hesab olunur. Bu baxımdan belə aksiyaların mütəmadi keçirilməsi böyük əhəmiyyət kəsb edir. Tədbir iştirakçıları bildiriblər ki, qanvermə aksiyaları həm insanpərvərlik, həm də sosial məsuliyyət nümunəsidir. Bu cür təşəbbüslər cəmiyyətin həmrəyliyini gücləndirməklə yanaşı, ehtiyacı olan insanlara ümid və həyat bəxş edir. Sonda təşkilatçılar tərəfindən bu kimi aksiyaların gələcəkdə də davam etdiriləcəyi vurğulanıb və vətəndaşlara könüllü şəkildə qan donoruna çevrilmək çağırışı edilib. Qurban Vidadioğlu, İlqar Mustafayev, Yusif Əliyev bu gün informasiya proqramı üçün.